Hamdan salam uşaqlar, necəsiniz ümid edirəm yaxşısınız. Bu videomuzda sizlərlə birlikdə Akif kişinin ət mağazasına gəldik. Yəni belə bir yerə gəldim uşaqlar. Belə baxanda heç yaxşı yerə oxşamır. Hər yer yıxıntı, töküntü. Bu nə yerdə lan mən gəlmişəm. Tək gəlmişəm ki 2 kilo ət alacağam. Yəni mənə gözəl ətdən versin, dana ətindən zatdan versin. Burada da reklam var, yəqin öz reklamını paylaşıb. Bu kimdə donuz əti? Ay bilə, donuz əti satır hə bu. Yox, mən donuz əti almağa gəlməmişəm. Müsəlman adam donuz əti yer, axmağım bir axmaq. Mənə dənə ət verərsən 2 kilo narmayla ürəyin istəyən. Nə uşaqlar, indi buralara baxaq görüm burada nəsə elə bilsəmmi? Qapıyı aça bilmirəm. Ay özümə ət almağa gəlmişəm. İxtiyar bilet. Mən niyə əlimə silah almışam? Nəysə. Hə uşaqlar, elə bil ki aynaya vurub qapıyı açmalıyıq. Belə bir şey var oyunda. İndi qapıyı aç. Ay sağ ol. Indi bura. Oy bilet. İndi kimsə gələcək, dəli olacam, qorxacam incə. Açdım uşaqlar, belə bir yerə gəldim. Burada nə var? Burada bir dənə kravat var. Ay canım, nə sevdiyim. Bu nədir? Kən, mazdı, kremdir, nədir bu, nəyə oxşur? Burada krem də var, burada kravat da var. Nəsə dən axşam bu kravatlı işlər gedirmiş. Belə bir yerə gəldim, çıxdı bura. Buranı da açdım, görün burada nəsə varmı? Aç buranı. Aç ya buralar, buraları aç görüm nəsə varmı burada. Özüm onun bu dəqiqə səsini eşidirəm, o nəyək səslərini, Akif kişinin. Birazdan gələcək, məni dəli eləyəcək qorxudan. Buraları açaq görə burada nəsə varmı? Özə bu nə yer deyə mən gəlmişəm. Burada çəkiş, balta, bıçaq, nə desəm var da, nə desəm bu uşaqlar dənə əti satmır, bu insan əti satır. Oy bilə, burada da dən insan kəlləsi qopardır. Salam məleki, necəsən əmoğlu? Vəziyyət sağ. Ay ət almağa gəlmişəm, 2 kilo ət alasıydım ima. 15 manatdan ver, yoxsa minərəm səni. Ay bunun 1.90 boyu var, 2 metr boyu var, nə qədər böyüksən əs. Əlində də 1 kilo dana budu var. Elə o dana budunu vermə, 10 manat verim sən öl. Ay, qabilə girmir ay, qabil özü girdirir ay. Xalat çıxaq, mən bundan bir şey baca düşə bilmədim. Buralara gələk, oy bilə danışamaq. İndi biz buralara baxaq, bu nədir? Yataq otağında deyilib, kreslonun üstündə deyilib. Bu nədir Allah, hər yerdə mazdan var. Şübhələnmə, görən tualetdə də var mı mazdan? Uşaqlar, indi buna bir dənə tez bazar feyk atacağım. Aç bu qapıyı aç, bu qapıyı. Açdım deyəsən, əla. İçəri gir. Ay sağ ol. Buraları açaq görə buralarda nəsə varmı? Ay özüm öməyək səsi. Ay bilə, ay sənin var yoxunu qaç. Ay bilə, dəli oldum sənin uşaq ağzına nəhlədə. 1.90 boy var, 2 adam uşaq deyirəm məndə. Ay bilə. Yox bana burcuda gəlir zulmuna nəhlədə olan. Qaç, minəcək indi mən. Vay özüm ölüm, burada bir dənə kəlfətin tapdım. Gəl səni ikinci dəfə sünət eləyəcəm. Səni bir dəfə sünət eləyiblər ya da səni 3-4 dəfə sünət eləyiblər. Bu boyda adam mı olar hə? Əllər xarı bildin də nə aşağı eləmək lazımsa. Adamı qoldurub yerə vurur ya. Bu nə boy buxundalar. Uşaqlar burada bir dənə ailə tablosu var. Yəni bura gözəl bir ailə tablosu yəqin ki. Arvadla uşağın üzünü qaranı intazı və gözəl ailə tablosu olmur. Yəqin ki bu Kayfullah Akif kişidir. Haydi qoy rahat tablomuza baxaq da axmağım bir axmaq. Buxaraya yaxşı baxaq uşaqlar, mən bir şey başa düşə bilmədim. Gördüyünüz kimi burada bir dənə tablo var. Burada at başı var yəqin ki, at başında kəsib və hər cürə heyvanı kəsib satır yəqin ki bu. İnsan əti də satır. Mən elə fikir verdim. Nəsə dana budunla məni teyirdi. Buraları açsaq burada yerlər var uşaqlar. 1990-dan danışırlar. Oy can 1990 Sovetin vaxtıdır. Burada kod var uşaqlar, 73 21 89 90. Bu kod mənim nəyimə lazımdır ki, heç bilmirəm. Oyundan da heç bir şey bilmirəm, ha yalandan oynayıram uşaqlar. Bir şey anladığım yox da oyun. Merhabalar, ismim İbrahim Yılmaz. 14 milyon takipçim var. Ay bilə sənin ağzını. Sağlar belə bir toylada açıldım. Bu nədir ala? Burada buğda var deyəsən. Ay özüm mən bura toyuq damdı. Mən salıb bura içəri. Otağın yox idi, mazlumla nəhlədə ora kilitləyərdim. Oy bilet, nə pis qorxdum. Vay aç qapıyı, bu kimdir? Vay donuz məni teyliyor. Vay mən burada nə eləməliyəm? Donuz gəldi, mən şeylədi, indi yeməyini yiyir, buğday yiyir, nə yiyir? Qaç ala, qaç, oyun üstü, bu nə boydadır ala. Mən tutsa mənim yiyəcək, sən öl. İndi mən nə eləməliyəm burada? Bu nə daha ürəkdir? Görək, yekə kişisən, zulümlə nəhlət. Mən üzünə baxanda elə biləm ki, sən generalsan, nəsən? Getdiyi tualetə bax. Ay bilə. Sən yerinə mən utandım. Ya bu qapıyı açmağa utanıram mən. Görüm aça bilirəm, bu görüm aça bilirəm. Yox açamıram. Açsaydım girərdim onsuz da. Yox heç açdım girməzdim. Bu nədir uşaqlar? Burada bir dənə qol var. Qol, krank. Mən nəyəmə lazımdır? Oy bilə burada asmağa yer var özünü. Oy bu donuzu götürüm gətirim asım bunu. Ay donuz. Vay donuz bura gəl görüm səni asacağım. Orada kəndir var. Ay bilə. Oy həqqi görmək bu. 4 motor deyəsən o bunda. Nə pis gəlir. Bunun arxa hissəsində nəsə yazılıb elə bilim. Bu gör nədir bu? 13 nədir ala? 13 mənim nəyəmə lazımdır ki? Kələ deyə kələ yeməkdən nə boyda olub? Sən səhərə kimi oynayarım səndən belə. Oy can, duruş özü dana. Pakotkasan sən ölsən. Yer atdı buradan axmağım bir axmaq. Gəl səni kəndirdən tutub ora bağlamalıyam səni.
Ay bile yedi. Donuzu öldürmeyi sana bildi. Oyuna yeniden başladım. Yani bir şey başa düşmedim yenicə mən. Orada töləyə girdim. Tölədən çıxdım ancaq buraya gələ bilmədim uşaqlar. Ona görə məcbur yeniden başladım. Yəni oyun haqqında heç bir bilgim yoxdur. Eğer siz bir şey bilirsinizsə uşaqlar, yəni oyun haqqında fikirləriniz varsa, yorumlarda danışmağı unutmayın. Yəni hər birinizin yorumlarınıza baxacağam. Gördüyünüz kimi bu maşın var. Maşınla mən içəri girirəm mango kimi. Həqiqətdə də deyəsən mən ki ət almağa gəldim. Prosto məni ət elif yola salırlar. Promoy otağa girir ya. Bizim yerimiz vardı. Orada kremzat vardı. Promoy ora. Gəl gir. Gəl gir, ört qapıyı. Yerimə gəldim da. Mənim yerim buradır uşaqlar. Mənim yerim buradır. Ən sevdiyim yerdir. Burada məni tuta bilmir onsuz da. Yenidən buralara baxaq görək burada nəsə varmı? Salam mələkəm. Ha, mayonezi bol dönər. Tez bazar olsun amma acından ölürəm. Ay zarafat bir qara. Ay bile yenə gəldi bu. Ay bile. Ay bile burada da ay bile. Tutdum ala. Ay can uduzdum hə. Nə pis oldu hə. Evet uşaqlar videomuz buraya qədər idi. Ümid edirəm ki videomu xoşladınız. Videomu xoşladınızsa aşağıdan kanala abunə olub like atmayı unutmayın. Sağ olun uşaqlar. Allah'a emanet.